Günaydın, hər kəsə salam. Sabahınız xeyir xanımlar, necəsiz? İnşallah yaxşı olarsınız. Çox şükür. Yaxşı deyək, yaxşı olaq. Biz də yaxşıyıq. İstədim sabahı bu gözəlliklə açım. Pişik də orada oturub. Səsim də niyəsə tam açılmayıb hələ. Bu gözəlliyi düzəldi səsim. Bunun gözəlliyinə baxın. Dünəndən buna baxıram, aşiq olmuşam. Bunu görmüşdüm bir çox yerdə. Bu da düşdü. Amma bu görmüşdüm düzdür, amma belə canlı görməmişdim. Çox gözəldir. Bunu çox gözəl, səmimi bir izləyici mənə gətirib. Tort sifariş eləmişdi. Baxıram əlimdə belə, əlində belə güllər var. Belə tortu verməmişdən gülləri əlimə verdi ki, bunu sənə gətirmişəm. Özü də fikir verin, hamısı köklüdür. Çox sağ ol bacı, minnətdaram. İnansan məni nə qədər xoşbəxt elədin sən. Söhbət gül söhbəti də deyil, prosto onun diqqəti, belə nəzərə alıb gətirməsi başqa bir şeydir. Dedim, buradan da təşəkkür eləyim gözəl bacıma. Çox sağ ol, məni çox sevindirdin. Gedim həyətdə süpürüm, təmizləyim. Təmizləməmişəm, axşamda zibili çıxartdım, ora qoydum. Bu da burada oturub özü üçün aynaları çirkləndirir. Bu yarpaqlar hər gün tökülür. Mən hər gün süpürsəm də yenə süpürülməmiş kimi bir görüntü yaradır. Keçdim günlük işlərimə. Hər zamanki kimi yenə paltar var. Qoyun paltarları yuyulsun. Həm mənim rayonda geyindiyim paltarlardır, həm burada düzdür, inci bir əl yuyubdur. Amma yenə də buradakı paltarlardır. Qoyun bunlar yuyulsun. Başlayaq günlük işlərimizə. Paltardır, sonra qab-qaşıqdır. Bunlar bilirsiniz də gündəlik bizim alın yazılarımızdır. Gələndən bəri evləri yığışdırmağa çalışıram. Özüm də üstünüzə canınızı sağlıq, nəsə halsızam. Belə yenə də çalışıram ki, işlərimi yoluna qoyum. Çox sağ olun yazdığınız üçün, dualarınız üçün. Allah razı olsun. Ölənlərinizə rəhmət. Çox gözəl dualar eləmişsiniz. Kimin duası qəbul olur bilinmir, kimin dua qapıları o anlarda açıq olur bilinmir. Ona görə də dua eləyən, yazan hər kəsə təşəkkürümü bildirirəm. İnşallah ki, məkanları cənnət olar. Qızlar, gəldim ki, bu bilirsiniz də nəlvəkilər həmişə saralır. Hətta inanmasız Bakının sularında nəinki nəlvəkilər, ağ boş qapılar da saralır. Yuyub qoyuruq. Məsəl üçün 1-2 ay işlənmir. Mən onu burada gördüm. O, yəni kənddə belə bir şey yox idi. Görməmişdim. Birinci səfər görəndə də şoka düşdüm ki, müzenli mən belə eləmişəm. Qabları yuyub qoyuruq. Məsəl üçün indi qonaq qabıdır da, belə deyim. 3-4 ay işlənmir, ya nəsə işlənməyən bir qabdır. Yuyub qoyuruq. Bir hardasa 2 ay işlənmir. Sonra götürəndə baxırıq ki, o qab yapışqandır. Nəsə saralmalar gedib. Altında mı, içində mi? Özü də üzərində yapışqanlıq əmələ gəlibdir. Mən bunu ilk dəfə burada Bakıda gördüm. Çox yəqin ki, buranın suyundandır. Gözlərim inanmadım ki, yəni mən qabı belə çirkli qoymuşam ki, bu belə qalıbdır. Sonra bir daha təkrarlananda bu proses başa düşdüm ki, yox, buranın suyundan imiş. Qablar hardasa 1 ay, 1-2 ay işlənməyəndə baxsan ki, istər-istəməz nəsə yapışqanlıq yaranır üzərində. Nəlvəkilər də saralmışdı. Birinci istədim kometlə təmizləyim. Sonra yadıma düşdü ki, mən bir dəfə domestosla eləmişdim. Çox gözəl təmizlənmişdi. Hətta bizim gəlin deyir ki, isti suyu qoyuram qaba, biri böyük bir qaba. İçərisinə domestos sökürəm. Gecədən səhərə stəkanları qoyuram içərisinə. Dümağ appaq olur. O üsul da yaxşıdır. Özümə söz vermişəm ki, gələn səfər eləyəcəm. Çünki doğrudan qoydum qaldı, baxdım ki, başqa cür təmizləndi də. Yəni əllə təmizləyirik, o qədər də təmizlənmirmiş. Baxdım ki, tamam başqa cür daha yaxşı təmizlənibdir. Dedim bunu da sizə deyim, məlumat olsun sizə də. Həm rahat olar axşamdan qoymaq, həm də ki, daha gözəl təmizlənər də, bilməyənlər üçün də dedim burada deyim. Paltarları qoydum, yuyulur. Buralar da yenə dünən düzdür silib tərtəmiz təmizlənmişdim, amma xeyri yoxdur. Bir dənə üzərinə qazan qoydumsa yenə eyni vəziyyət olur. Ev işləridir də, nankör ev işləri. Yenidən keçdim, buraları təmizləyim. Dəmirlər hamısı təmizdir. Dünən yağ çözücü ilə hamısını qəşəng təmizlədim, yudum. Bu ki, əlini belə dəmirin üstünə çəksən, heç bir yapışqanlıq olmur, heç bir belə yağ olmur, heç nə olmur və ondan ötürü ürəyim gedir. İndi bu da elədir. Mən sevirəm belə dəmiri əliyim, görüm ki, yapışmır əlimə. Bir də bunun üstünü də salfetka ilə tez silim, izi qalmamış.
Əslində nam salfetkalarla siləndə, Slipinin salfetkalarla siləndə təmizləyici salfetkalarla izi qalmırdı qızlar. Bilmirəm nə yaxşı, onların izi qalmırdı. Amma belə adi süngərlə ya başqa bir dəsmalla yuyəndə həmişə izi qalır. Hə, qaymaqlıdır. Çəkilmiş ət var idi. Onu çıxartdım, qoydum kənara. Fikirləşirəm, görüm onu nə hazırlayım. Dünən gəlmişəm, düzdür, amma göylər ondan qabaqki gündən də sırahay gündən yığılıbdı. Baxıram, saralır. Bunlar da qəşəng körpədirlər. Körpə olanda dadlı olur da, belə nazik-nazikdirlər. Amma ki, təmizləməsi belə olanda biraz çətin olur. Belə bu qədər təmizlədim, qoydum. Deyirəm, bunları yuyum, qəşəng qurudum, sonra doğrayım, atım soyuducunun buzluğuna. Bu qədər də o talaf çıxıbdı. Belə oturdum bura, oturub həm eyni zamanda da fikirləşirəm, görüm axşama nə pişirim. Qoydum əti kənara. Uşaqlar kotlet yemək istəmir, küftə yemək istəmir. Yarpaq dolmasını mən bükmək istəmirəm, çünki çox çətindir. Məndən ötürü belim ağrıyır qızlar. Bu axır vaxtlardakı vəbşi çox ağrıyır. Rayonda hətta belim tutulmuşdu. Deməli, orada qutqamı çıxartdım, çıxartmırdım əynimdən qutqanı. İstər-istəməz yas mərasimidir də. Aşağı düşürəm, yuxarı çıxıram. Çox vaxtda aşağıda olurduq, qulluqdur, nə bilim, qabı düzməkdir, odur, budur. Hər şey aşağıdaydı da, o boyda milləti evə yığışdırmaq olmur. Rayonlarda da elə mərasim evi yoxdur, ən azından. Bizim kənddə yoxdur da, həyətdə olur. Hər kəsin öz həyətində olur yas mərasimi. Toylarda axır vaxtlar restoranlara daşınır. Çox vaxtı çox adam elə toyu da öz həyətində eləyir. Təsadüfən 5 nəfərdən, 10 nəfərdən biri toyu da ki, restoranda eləyər. Çox adam, yəni bir sözdən həyətdə olur hər şey. Düzdür, hava buradakı kimi qəşəng idi. Qazaxla Bakının havası demək olar ki, eynidir. Burada yağış yağdısa, 1-2 saat sonra orada da yağış yağır. Nə bilim, orada hava tutqundursa 100%, burada da tutqundur. Eyni iqlimlədilər, yəni bir dənə Bakının əlavə küləyi var. Ona görə hava da yaxşı idi. Buradan gördüyünüz kimi, bu önümüzdəki keçən bir həftə ərzində. Düzdür, qutqanı çıxartmırdım, amma çıxartdım. Bir ara çıxartdım, qabıza düydüm. Biz qulunc deyirik də. Quluncum, əzələm nəsə ağrıdı. Bunu da oxalatdım evdəkilərə. Səhərsi gün qalxdım ki, oxalatmaq vəbşi pis təsir göstəribdi. Vəbşi əlimi qımala da bilmirəm. Sol tərəfə çevrilib baxa bilmirəm. Bir təri o da keçdi. Nəsə belə, axır belimdə ağrılar var deyə girişmək istəmirəm çətin yeməklərə. Bunları da heyfim gəldi. Dedim təmizləyim. Doğrayım, yuyum, qoyum buzluğa. Ücə saralmağa başlayıbdılar. Hələ kişmiş də var. Ispanağı dünən pişirmişəm. Bir bu qədər də belə göy artıra pişmiş var. Ispanaq var yenə biraz. Amma çoxsu pişmişdi. Bir də ki, şüyüddü. Ispanağı pişirdiyimə görə imkanım olsa, daha doğrusu hövsələm qalsa, hələ yolun yorğunluğu üzərimdən keçməyibdir. Hövsələm qalsa, çatdıra bilsəm, istəyirəm axşam onu qatığı doyuğa da eləyim. Soyuducuda başqa südlərim var. Onu çıxardım, qoyum kənara, sabaha qədər açılar. Onu yenidən qatıq çalaram. Çünki uşaqlar xoşlayır, bizdə ən çox da Vaqif xoşlayır. Qatıq olanda stəkanın yarısına qədər qatıq doldurur, güya ki özünə atlama hazırlayır. Qatıq doldurur, belə yeməyin böyründə hər səfər özünə ayran hazırlayıb içir. Bu da düz yerək mənim xoşuma gəlir. Xoşum gəlir ki, uşaq içsin. Ən azından bu boyda ziyanlı şeyin yanında bir dənə qatıqla istəyirəm ki, tarazlayaq da o balansı, sağlamlıq balansını. Çox danışdım. Bunları təmizləyim. Xırda-xırdadılar, çox vaxt aparır. Sonra görüm nə hazırlayıram. Saat 16-12'dir.
Saat 5'e qədər bunları yekunlaşdırsam, yeməyi qoyaram, 1 saata da pişər, 1 saatda yeməyi hazırlayaram. Saat 7'ye hazır olsa mənə bəsdir. Da bir həftə video paylaşa bilmədim. Kanal yerlərdədir, izlənmələr də düşdü. Sonra kanalın ziyarəti gəlib gedən sayısı da düşdü. Ona görə bir dənə rəy yazsaz, rəy yazmasaz da nə bilim bir smailik qoysaz yorumlara, rəylərə, videonu bəyənsəz, paylaşsaz sevinərəm. Bəziyə dəstək olmağı unutmayın. Axşama uşaqları razı saldım. Kotlet pişirirəm, o da necə razı saldım. Mən getməmişdən lavaş alıb soyuducuya atmışdım. Dururdu orada, deyirdim çörək yemərəm də, hər dəfə yeməkdə bir dənəsini çıxardıb lavaş yeyərəm. Bu da qalıb orada da dedim lavaşın arasına qoyaram dönər kimi. Belə xoşlayırlar. Arasında da həm şələm turşusu var, həm xiyar turşusu var. Onlardan qoyaram, mayonez, ketçup çəkərəm. Yeyərsiz, razılaşdılar. Ona görə axşam yeməyimiz belə kotletlərdir. Ət də qəşəng yağlıdır, çox yəqin ki, ləzzətli olar. Evin eksik gərəyi qutarmır, çayla içməyə bir şey qalmamışdı. Biraz konfet alıb hərəsindən yenə biraz. Sonra yumurta rayonundan gətirmişəm, sağ olsun veriblər. Amma ki, belə tort üçün şəhər yumurtası aldırdım. Belə bir dənə çay alıb, test çayı, sitrus meyvəli. Bunlar endirimdəymiş, 50 qəpiyə düşübmüş. 3 dənə də bunlardan götürüb, özü də sevir, indi də sevir kofe içməyi. Antiperspirantım kənddə qalmışdı. Ona dedim bir dənə götür. Bir dənə yenə qarnir götürüb, axır vaxtlar Nivea saxlamır deyə qarnir istifadə edirəm. Ketçup alıb, şampunumuz qutarmışdı. Tökülən saçlar üçün Elsevin belə bir şampununu götürübdü. Allah hər kəsə alım gücü versin, günü-gündən hər şeydə bahalaşır. Göyərtilər axşamdan qoydum. İndi də qarışıq doğrayıram. Doğrayım, qoyum salafana, onu da atım buzluğa. Tortum var idi, qoydum biskvitlər pişir, 10 yumurtanın biskvitidir. Birlikdə çaldım, bir də yarı-yarı təxminən gözə yarı tökdüm. Pişsinlər, buralar da ləkələnibdir. Heç bura əl vurmamışam hələ ki. Evi eşiyi yığışdırdım. Gərək bunu da qutarandan sonra isti silim. Görüm çatdıra bilsəm tortun bəzənməsini də çəkəcəm. Birlikdə hazırlayarıq bunu da. Tortun hazırlanmasını sizinlə paylaşıram. Gördüyünüz kimi belə bir biskvitimiz var. Bir dənə biskvit, qoz, şokolad, sulamaq üçün su. 2 dənə tort yığacam, ona görə su bu qədər çoxdur. Şokolad sosu və karamel. Bir çox xanımlar yazıb ki, rəylərdə bizdə heç cür alınmır bu. Bir biskvitlə o qədər çəkidə tort. İndi addım-addım yığaq birlikdə, siz də baxın görək necə alınır. YouTube'da da düzdür deyirlər, amma əsas TikTok'da videolar paylaşıram qısa bunların hazırlanmasını. Bir çox xanımlar girir yazır ki, bəs biz 2 kilo tortu 10 yumurtadan hazırlayırıq. Siz yəqin suyunu çox edirsiniz, nə bilim nəyini çox edirsiniz. Amma yox xanımlar, yəni adi qaydada hazırlayıram. Sadəcə biskvitləri mən çox qalın eləmirəm. Nazik eləyirəm də. 4 yerə böldüm 5 yumurtanın biskvitini. 3 arası oldu. Burada da şantini hazırlamışam. İndi bəzəyəcəyik. Tortu sıvadım. Oradan buradan göy boya qoydum. Onu da bu şəkildə belə fırlayaraq üzərinə yayıram göy rəngi. İndi hazırlanmasını da sizə göstərəcəm. Necə hazırladım. Baxın göy rəng tökdüm. Çox tökdüm amma qızlar. Bir damcı su ilə açdım. Burada bir qabın içərisində həm tünd rəng alındırdım, həm açıq rəng alındırdım. Tortun kənarları tündlü, açıqlı olsun deyə. Əlimdəki bu alətlə qoyacağım. Bıçaqla da qoymaq olur bunu, düzdür. Amma məndə belə alətlər var. Bunlarla daha asan olur qoymaq. Baxın, belə bu şəkildə toxundururam torta, çəkirəm. Bu aşağılarına bəzək qoyacağım deyə çox elə şüşə kimi tortun kənarını sıvamadım. Dedim onsuzdan qoyacağım da bunları. Nə ehtiyac var? Bir də ona əlavə vaxt sərf edeyim. Bu şəkildə aşağısından qoyuram, yuxarı doğru çəkirəm. Spatulanı belə izlər qalır.
2 dənə tortum var. Onları hazırlayırdım. Shorts formasında bunun hazırlanmasını paylaşacağım. Şantini çox eləmişəm, biraz qaldı. Digər tortumuz da oradadır. Bunda kənarlarını belə bu şəkildə sevirəm, belə bəzəklər. Belə bəzəklər qoydum. Bir də qızılı dekor olacaq. Hər yerdədir. Burada qara boya hazırlamışdım. Buralar bu gündə. Buralar da həmçinin eyni gündədirlər. Burada da göy rəngdən hazırlamışdım. Bu göydən. Bir də ki, bu qaradan istifadə eləmişdim. İstifadə etdiyim şanti budur. Az qalıb. Saat axşam 20-27'dir. Uşaqlara yemək verdim. Keçdim onları hazırladım. Üstünün bəzi qızılı dekorları, kandiliniz adı var. Onları da koyun. Bir də yazıları var. Onları da yazım. Güzel bir izləyicimin sifarişidir bu. Çox gözəl, şirin dil bir xanımdır. Görüm inşallah tanış olmaq nəsib olar. Belə hazırlayayım. Bunları bu arada xanımlar, onu da deyim. Tortlarda kampanya başlatmışam. Ayın axırına kimi 2 kiloluq tort alana yarım kilo tort hədiyyə. 4 kilodan çox alana isə 1 kiloya yaxın tort üzərində hədiyyə olunur. Bunların da həmçinin 2 dənə tortdur. İkisi birlikdə 3 kiloqramdır. Hardasa 4 kiloqrama yaxın bunun üzərində indi tort hədiyyə olunacaq. Amma ki, hələ baxmamışam çəkilərinə nə qədərdir. Mən elə gəlir elə bunun özü tək 2 kiloqramdır. O birisi də ki 1, 700, 800 olar, bəlkə də çox olar. Belə kampanyadan yararlanmaq istəsəz, shorts videolarının bir çoxunun altında nömrəm var. Oradan yazıb sifariş verə bilərsiniz. Bakının bütün nöqtələrinə çatdırılma var taksi vasitəsilə. Belə əsas bizdə ünvan Azadlıq metrosuna yaxın yerləşir. Hər iki tortun da yazılarını çıxardıram. Ramalın adını yazdım. Bunları kiçik hərflərlə yazıram. Buralara da şəkər xəmiri tökülüb. Hamısını eyni yazıram. Tortun ikisinin də yazıları eynidir. Şəkər xəmirini yaydım, sərdim. Çıxardım bunları, sonra birlikdə üstünə düzər, digər incə işlərində həll eləyərik. Bu da burada qalıb. Bu rəqəmlərimi bilmirəm göstərmişdimmi? Üstünü bunlarla kəsdim. Əlimdə nişastadır. Bir də bunlar var. Balaca rəqəmlər. Bir də bunun içində biraz ondan böyükləri var. Keçdim kandilinləməyə. Qızlar, kandilini də spirtlə qarışdırdım, həll elədim. Bunu suyla qarışdıran, yağla da qarışdıran olur. Mən spirtdən istifadə edirəm. Spirt uçur, sadəcə kandilinin rəngi qalır orada. Düzdür, bilmirəm bu tortun üzərinə nə yazmışam. Əsas odur ki, oğlumuz bilir, Ramal bilir üzərindəkilərin mənasını. Belə istədi, belə yazdım mən də bu şəkildə. Kandilinləyirəm bunları, sonra da keçib digər tortun dekorunu qoyacağım. Torta da əsas bəzək verən elə bu üstünün kandilinləri, bir də sarı balaca muncuqları var, onları atacağım tortun üstünə. Tortu belə hazırladım, üstünün yazılarını qoydum. Düzdür, bilmirəm üstündə yazdığımın mənası nədir? Əsas odur ki, sahibi bilir. Belə buralarını hamısını kandilinlədim. İndi də bu dekor zərdən orasını burasına yapışdıracağım. Nümunə tortda var idi. Bu daha da gözəlləşdirəcək tortumuzu. Əlimdəki boya olub. Qara boya, mavi boya, bir də ki kandilin. Birinci tortumuzun görünüşü belə oldu. Muncuqlarını da səpdim üzərinə. Oradan buradan qızılı muncuqlar. Digər tortumuz isə daha çox xoşuma gəldi. Sevirəm mavinin tonlarını, bir də ki qızılı rəngləri. Belə görünüşü belə oldu. Bu da məncə çox gözəl alındı. Buradan da bir daha xanıma deyirəm ki, inşallah neçə yaşlar keçirəsiz. Ramal balanı da təbrik eləyirəm. Hələlik bugünlük məndən bu qədər olsun. Sağ olun, sağlıqla qalın. Videonu bəyənməyi, rəy yazmağı unutmayın. İnşallah yeni videolarda görüşərik. Hələlik.